Bakıda həkim əməliyyat zamanı dünyasını dəyişib. Reportun xəbərinə görə hadisə ötən gecə paytaq xəstəxanalarından birində qeydə alınıb. Belə ki, Aksdafa rayonunun Poylu kənd sakini, rayon poliklinikasının diş həkimi Mehdixan Xəkiyev ötən gün əməliyyat olduğu xəstəxanada ölüb. Məlumata görə stomatoloq bir müddət qaraziyar çatışmazlığından Az yet çəkmiş. Qeyd edək ki, Mehtixan Xəkiyev uzun müddətdir Aksdavar rayon poliklinikasında diş həkimi işləyirdi. Allah rəhmət eləsin.